Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li amri ve ahlul ukdeten min lisani yefkahu kavli. Bugün Nebe suresinden 3 ayenin tefsirini hizmetinize çatdırmak istedim. Allah Teala bu ayenin evvelinde bize hatırlaştırmıştı ki bir neçə nimet mi sizin için sadalayıram. Önceki bəhslərimizdə mən bu nimetlerden bir neçəsini saydım. O anların təfsiri, tərcüməsi ilə məşğul olduq. Bugün Allah'ın daha önemli digər bir nimeti haqqında söhbət açmaq istəyirəm. Növbəti ayədə Allah Teala özünün digər bir nimetine işarə edərək buyurur. وَاَنْزَلْنَ مِنَ الْمُعْصِرَاتِ مَا اَنْسَجَّاجَ Küləklərin sıxdığı topa halında bir-birinə sıxılmış buludlardan bolluca axar su nazil etdik. Mən istərdim bugün burada 3 ayəni ardıcıl olaraq oxuyum, tərcüm edeyim. Çünki bunlar bir-birinə bağlıdır. Bir-birinin ardıcan gəldiyi üçün 3 ayəni tərcüməsin. Etdikdən sonra onlar barəsində lazım olan açıqlamaları verim. Digər ayədə buyurur ki, mən bu suları nə üçün nazil etdim? Linuxrica bihi habban və nəbata. Onunla dən və bitkiləri torpağın köksündən çıxaraq. Digər ayədə buyurur və cənnatin əlfafa. Eləcə də çoxlu sayda və bir-birinə sarmaşan ağacları olan bağlar. Yəni Allah Teala burada bizə demək istəyir ki, mən digər bir nimətim olan yağışı sizlərə nazil etdim. Süzü sizlərə, suyu sizlərə nazil etdim. Bu yağışı yağmasını bildiyimiz kimi çoxlu faydaları var. Bu ayədə günəş nuru və hərarəti qədər əhəmiyyətli olan buludlar və yağışdan söhbət açılır. Yağışın önemli faydalarına toxunur. Allah Teala buyurur ki, mən yağışı nazil etdim. Yağışın bu yağışdan nə xeyir oldu? 3 dənə bizə faydasını bu ayədə açıqlayır. Onunla dən və bitkiləri torpağın köksündən çıxartdıq. Sonra ağacları. Bu iki ayə insanın istifadə etdiyi qida maddələrinin, həmçinin heyvanların yediyi otların yerdən bitdiyinə işarə edir. Demək istəyir ki, sizin ixtiyarına qoyduğum bunlar, bu nemətlər hamısı yerdən çıxır, yerdən alınır. Çünki bilirik ki, bizim qidaların bir hissəsi dənlərdən ibarətdir. Arpa, buğda, noxud, lərgə, mərci və s. şeylər. Digər bir yediyimiz qidaların bir hissəsini isə bitkilər və göğərtilər təşkil edir. Bəzi bitkilər heyvanlar üçün, bəzi göğərtilər bizim üçün keşniş, şüyüd, vəzəri və s. Başqa bir hissəsini isə meyvələr təşkil edir. Alma, heyvanlar və s. Allah Teala xatırlatmaq istəyir ki, yəni məni bu yağış vasitəsilə sadəcə bizim üçün asan görünən göydən gələn yağışdır. Bu, böyük bir nimətdir. O nimətlərin ardıcan Allah Teala bunu açıqlayır ki, bu böyük nimətin faydaları nədir? Doğrudur, bu iki ayədə yağışın 3 faydasından söhbət getdi. Amma yağışın faydaları bu 3 dənə ilə nəticələnmir, bu 3 dənə ilə xulası olunmur. Yağışın yağmasının xeyir bərəkətlə doludur. Yağış yağması için biz insanların həyatında böyük əhəmiyyəti var, böyük təsirlərə malikdir. Mən burada yağışın, suyun, dənizin, bunların hamısı bildiyimiz kimi buludlardan, o axan o yağışlardan əmələ gəlir. Ona görə hamısının bir yerdə önəmi, xeyri, faydası haqqında bir neçə kəlmə demək istəyirəm. Yağış yağan zaman bizlərə nə bəxş edir? 1. Havanı sərinləşdirir. Yağışın yağması ilə yer üzərinə sərinlik, mülayim bir hava nazil olur.
bir hava yaranır. Her bir insana hoş gelir. Daha sonra bu yağış natemizlikleri yuyup aparır. Yer üzerinde bu kadar çirkinlikler, toz, torpağ, duman, bütün bu çirlilikleri yuyup aparır. Üçüncüsü, hastalık sebeplerini azaldır. Yağış yağdığında özümüz bildiğimiz kimi bütün mikroblar, bütün hastalığı yaradan o hüceyreler, bakteriyalar, onlar hamısı məhv olub aradan gedir. Yağışın ve suyun diğer faydası budur ki, insanlarda xoş əhval ruhiyə yaradır. Yağış yağandan sonra insanların qəlbinə bir sakitlik çökür. Bir necə deyirlər, bəzən romantik hisslər yaradır insanda. İnsan gözəl əhval ruhiyədə olur. Başqa bir məsələ fabrik və zavodların işləməsidir. Əgər yağış olmasa, fabrik və zavodlar fəaliyyətdən dayanar. Məsələ belədir ki, o demək deyir ki, bütün fabriklər su ilə işləyir. Yox, bəzən bunun istilik sistemi suya bağlıdır. Bəzən fabrik zavoda gələn elektrik mənbəyi, bildiyimiz kimi bunlar hamısı su elektrik stansiyasında hazırlanır. Barajlarda, su səddlərində bu elektrik alınır, zavodlara, fabriklərə verilir. Eyni zamanda əgər yağış yağmasa, qar yağmasa, bunlar çaylarda, göllərdə, o səddlərdə su toplanmaz, su qalmaz və ondan da enerji almaq olmaz. Eyni zamanda minlərlə insanın çalışdığı zavod, fabrik fəaliyyətdən dayanır. Yağışın digər faydası, ən önəmli faydası barəsində qısaca açıqlamaq vermək istəyirəm ki, insan bədəninin 70%-ni bildiyimiz kimi su təşkil edir. Quran da açıq-açıq bildirdiyinə görə bütün canlı varlıqların yaranması və yaşaması suya bağlıdır. Əgər su olmasa, bütün varlıq, bütün canlı aləmi məhv olub aradan gedər. Belə ki, Allah Taala Ənbiya surəsi 30-cu ayda buyurur, hər bir canlı varlığı sudan yaratdıq. Yəni, bütün yaranış suya bağlıdır. Burada suyun o qədər əhəmiyyəti var ki, əgər olmasa, bütün insanlar məhv olar. Yəni, yaşayışın, həyatın mövcud olması, davam eləməsə suya bağlıdır. Digər bir faydası, təbiət özünün füsunkar gözəlliyini itirər. Əgər yağış olmasa, hər tərəf quraqlıq səhralara dönər. Həmin o yaşıl meşələr, ağaclar, hamısı məhv olar. Rəngbərəng meyvələr meydana gəlməz, yaranmaz və biz onların üzrə həsrət qalarıq. Sanki bir quraqlıq səhraya quma çevirlər. İnsanlar ağaclardan, o bitkilərdən istifadə edə oksijeni əldə edə bilməz və tez bir zamanda məhvə doğru gedər, nəfəsi kəsilər. Digər bir önəmi də dünyada ticarət sistemində yük daşımanın böyük hissəsi su yolu ilə həyata keçir. Bildiyimiz kimi, ölkələr arasında ticari əlaqələrin, materialların, bəzi əşyaların daşınması gəmi vasitəsilə baş verir. Gəmilər də təbii ki, suda hərəkət edir. Əgər Allahın bizə bəxş etdiyi bu böyük nemət olmasa, çaylar, dənizlər, dəryalar quruyar. İnsanın bir həftəyə məqsədə aparacaq olduğu yüklər aylarla, bəzən illərlə uzun çəkər. Bəzi səfərlər təxirə düşər. İnsanların ümumiyyətlə yaşayış sistemi həyatı iflic vəziyyətə düşər. Bura qədər Allah Taala 11 ayəsində özünün 12 nemətinə işarə elədi. Bu nemətləri bizə saymaqla bizə böyük nemətlər, minnətlər qoyur. Burada bir sual yaranır. Bəhs etdiyimiz ayələrlə məad məsələsinin nə əlaqəsi var? Bu məsələlərin bir-birinə nə bağlılığı var? O nemətlər hara, məad ölüb dirilmək hara? Burada
bir neçə cavabı xidmətinizə çatdırmaq istəyirəm. Diqqətinizə çatdırmaq istəyirəm ki, bütün bu nemətlərin xatırlanması yaradılış aləmində olan nizam intizam Allahın qüdrətinə və hər şeyə qadir olmasına işarə edir. Yəni demək istəyir ki, mən sizə bir neçə sadəcə bir neçə nümunəmi xatırlatdım. Mən yəni hər şeyə qadirəm. Yəni biz bu nemətlərin sadalanmasından bu mətləbi istifadə edirik ki, Allah Taala özünün qadir olmasını biz insanlara çatdırır. Necə ki Quranda məadi inkar edənlərə deyir ki, buyurur ki, məgər göyləri və yeri yaradan kəs onların bənzərini yaratmağa qadir deyilmi? Əlbəttə qadirdir. Odur kamil surətdə yaradan və hər şeyi bilən. Yasin surəsi 81-ci aya. Allah Taala bizə xatırlatmaq istəyir ki, mən bu yerləri göyü yaratdım. Ey qiyaməti, ey məadi inkar edənlər, bunun bənzərini məgər mən yarada bilmərəm mi? Əlbəttə ki, bilərsən. Əlbəttə ki, ey uca Tanrı, qadirsən. Bu bir cavab. Digər bir cavabımız isə bundan ibarət dedi ki, bu yaradılış aləmi, bu möhtəşəm nizam intizam, bu nemətlər, bizə bəxş olunan ruzilər, bizə lütf olunan rəhmətlər boş yerə deyil, əbəs yerə deyil. Bu yaranışın mütləq bir hədəfi və məqsədi vardır. Bildiyimiz kimi sadəcə bu maddi dünya həyatı deyil. Allah Taala bizi bu dünya üçün yaratmayıb. Gələk 5 gün yaşayaq, yeyək, içək, çıxaq, gedək. Xeyr, Allah Taala bizi ali məqsədlər üçün, ali hədəflər üçün yaradıb. Allahımızın bizi yaradılışda böyük hədəfləri vardır. Biz əbədi saadətə nail olaq. Behiştə gedək. Hidayətə qovuşaq. Budur məqsəd. Üçüncü məsələ nemətlərindən biri olan yuxu barəsində idi. İnsan yatıb ayılır. Bizə sanki maadı xatırladır. Yəni, ey insan, necə yatıb ayılırsan, sabah öləndən də sonra qiyamətdə belə ayılacaqsan. Yəni, bu bənzərliklər, bu nemətlər ki, bizə saydı, insanda ayılma hissi, qəflət yuxusundan ayılma hissi yaradır. Yəni, hər gecə yatırsan, demək olar ki, ölüm məqamına çatırsan. Yalnız səhər-səhər yenə də ayılırsan. Dünya həyatı da belədir. Bir zaman qutaracaq, yatacaqsan, sonra öbürsü aləmə, yeni aləmdə inşallah ayılacaq. Daha bir cavabımız bundan ibarətdir ki, İnsanların gözü önündə ölmüş təbiət, ölmüş torpaqlar yağış vasitəsilə dirilir. Yenidən həyata gəlir. Yenidən canlanır. Bunun özü məadı xatırladır. Necə ölü torpaqlar payızda sapsarı ağaclar, yarpaqlar, qurumuş ağaclar, torpaqlar məhv olub gedmişdi. Həmçinin insan həyatı da ölüm məhv olub gedəndən sonra yeni bir yaşayışla, yeni bir başlanğıcla, yəni məad aləmində başlanğıcla yenidən həyata qayıdacaq. Ölümdən sonraki həyata işarə olunur burada. Allah Taala buyurur ki, ey insanlar, bu qədər nemətləri verdim sizə, ixtiyarınızda qoydum, bunlar əbəs yerə deyil. Hər biriniz sorğu-sual olunacaqsınız. Məada, qiyamətə hazır gələcəksiniz. Orada huzurumuzda, məhşərdə hesab kitab olunacaqsınız. Burada bu ayələrlə söhbətimiz sona yetir. Allahın bizə bəxş etdiyi nemətləri xatırladıq və bu nemətlərdən səmərəli istifadə edək və ibrət dərsi alaq. Öz həyatımızda bizə bəxş olan nemətlərin qədrini bilək inşallah. Sizə Allaha tapşırıram. Sadəqəllahu aliyyul azim. Gələn görüşlərə dək.